Azərbaycanda hərbçilərə qayğı və dəstək göstərilməsi dövlətin hər zaman diqqət mərkəzindədir. Xidmətdə olan hərbçilərə növbəti dövlət dəstəyi ipoteka kreditləri ilə bağlıdır. Prezident İlham Əliyev müvafiq fərmanın əsasən hərbçilərimizə verilən ipoteka kreditlərinə dövlət tərəfindən maliyyə dəstəyi göstəriləcək. İqtisadçı alim Vüqar Bayramovun sözlərinə görə bu ipoteka kreditlərində ilkin ödəniş məbləğinin 15%, aylıq ödənişin isə 50%-ə qədər dövlət tərəfindən qarşılanacaq. Yeni qaydalara əsasən hərbi məktəbi, ali məktəbi bitirən həm Azərbaycan daxilində, eyni zamanda əgər xaricdə təhsil alıbsa, xaricdə təhsil aldıqdan sonra Azərbaycana qayıdan və 5 il müddətində hərbidə qulluq edən vətəndaşlarımızın ipoteka kreditlərinə maliyyə dəstəyi həyata keçiriləcək. Yəni, həmin kreditlərin bir hissəsi dövlət tərəfindən ödəniləcək. Yəni, əgər hərbiçimizin ilkin ödənişi 10.000 manatdırsa, onun 1500 manatı dövlət tərəfindən qarşılanacaq. Amma artıq digər ödənişlərdə, məsələn, aylıq ödənişləri 500 manatdırsa, bu halda artıq həmin aylıq ödənişlərin 50%-nə qədərin dövlət tərəfindən qarşılanması mümkündür. Ekspert həmçinin vurğuladı ki, sözügedən yeni qaydalar müvafiq şərtlər daxilində əvvəlki illərdə ipoteka krediti götürən hərbçilərə də şamil ediləcək. Lakin ipoteka müddəti 15 ildən az olmamalıdır. Hərbçimiz ipoteka kreditini götürüb 15 il və ya 20 il müddətinə həmin krediti 2 il öncə götürüb və ya yeni götürüb. Bu halda da hərbçimiz müraciət edib dövlət maliyyəsindən, yəni dövlət təsirindən istifadə edə bilər. Yəni bu 15 illik minimum müddətin müəyyənləşdirilməsi o anlama gəlmir ki, 15 ildən sonra dövlət tərəfindən dəstək ödəniləcək. Əslində, hərbçimiz həmin şərtlər çərçivəsində kredit götürdükdən sonra həmin kreditin bir hissəsini dövlət tərəfindən ödənilməsi ilə bağlı müraciət edə bilər. Vüqar Bayramov əlavə etdi ki, dövlət tərəfindən bu yöndə maliyyə dəstəyin göstərilməsi hərbçilərimizin məişət şəraitinin daha da yaxşılaşdırılmasına və sosial təminatın güclənməsinə imkan verəcək.